Salam, hər vaxtınız xeyir. Azadlıq Əlayeva baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları. Küçəyə çıxmaq yenə SMS-lə olacaq. Azərbaycan sərt karantin qaydalarına qayıdır. Bakıda bir qrup fəal polis zorakılığına qarşı aksiya keçirməyə cəhd edib, polis imkan verməyib. Ölkədə 60-a yaxın Heydər Əliyev mərkəzləri hansı işə yarayır? Bu mərkəzlərdən kim nə qazanır? İyunun 21-dən iyulun 5-nədək Bakı, Sumqayıt, Abşeron, Gəncə, Yevlax, Cəllabad, Lənkəran və Masallıda küçəyə çıxmaq yenə SMS-lə olacaq. Hökumət sərt karantin qaydalarına yenidən qayıdışla bağlı qərar qəbul edir. Bu haqda Nazirlər Kabinetinin operativ qərargahı məlumat yayıb. Belə ki, 21 iyun gecə yarısından etibarən iyulun 5-i səhər saat 6-ya qədər adı çəkilən şəhərlərdə vətəndaşlar evlərini tərk etmək üçün SMS yazmalı olacaqlar. Bu müddətdə ticarət mərkəzləri, bərbərxana və gözəllik salonları, muzey və sərgi salonları da bağlanacaq. Otellərin fəaliyyəti, beynəlxalq səfərlər, yas mərasimləri, tədbirlər, təhsil müəssisələrində fəaliyyət qadağası da qüvvədə qalır. 65 yaşdan yuxarı insanların evdən çıxmasına isə qadağa qoyulmur. Lakin tövsiyə olunur ki, mümkün qədər evdə qalsınlar. Bakı metropoliteni fəaliyyətini davam etdirəcək. Bulvar və parklara da giriş sərbəstdir. Nazirlər Kabinetinin operativ qərargahı bildirib ki, hökumətin bu barədə rəsmi qərarı sabah elan olunacaq. Bu arada da ölkədə xüsusi karantin rejiminin də avqustun 1-nədək uzadılmasına qərar verilib. Bugün Prezident İlham Əliyev Rusiyalı həmkarı ilə Rusiya-Azərbaycan sərhəddində yaranmış vəziyyəti müzakirə edib. Söhbət 3 aya yaxındır ki, Rusiya ilə sərhəddə şəraitsiz durumda qalan yüzlərlə Azərbaycan vətəndaşından gedir ki, öz ölkələrinə keçə bilmirlər. 3 gün öncə həmin vətəndaşlarla yerli polis arasındakı qarşıdurma bu durumu bir daha müzakirə etmək zərurəti yaradıb. Dağıstandan olan millət vəkili isə təəccüb eləyir ki, niyə rəsmi Bakı öz vətəndaşları ilə bağlı məsuliyyəti öz üzərinə götürmək istəmir? Dağıstan parlamentinin deputatının olayla bağlı dedikləri ətraflı reportajda. Azərbaycan hökumətinin Dağıstanda sərhəddə qalmış vətəndaşlarının maraqlarını müdafiə etməməsi çox təəccüblüdür. Bunu Azadlıq Radiosuna müsahibəsində Dağıstan Parlamentinin deputatı Marat Aslanov deyib. O bildirib ki, Azərbaycan məmurları öz vətəndaşları ilə heç gəlib görüşmürlərdi. Sərhəddə qalmış Azərbaycan vətəndaşlarının səbri tükənib, çünki onlara heç bir konkret söz deyilmir. Bura Azərbaycan tərəfindən hansısa məmurlar gəlir, amma bu adamlarla heç kim görüşmür, inanın mənə. Azərbaycan nümayəndələri gəlib Dərbən rayon icra hakimiyyətinin kabinetində ayrı-ayrı məmurlarla foto çəkdirib çıxıb gedirlər, amma bir vətəndaş kimi onlara heç bir zəmanət verilmir. Как граждане Азербайджана им никаких гарантий, никаких, никакой информации со стороны азербайджанской власти не давали. İyunun 15-də Rusiya ilə sərhəddə 3 aydan çoxdur ki, ölkəsinə keçməyə gözləyən Azərbaycan vətəndaşları ilə yerli polis arasında toqquşma olub. Vətəndaşlar Azadlıq radiosuna bildirib ki, hadisə vaxtı 3 nəfər həlak olub, 90-a yaxın adam saxlanıb. Vətəndaşların bəziləri iddia edir ki, saxlananlara işgəncə verilir. Amma həlak olanlar və işgəncələrlə bağlı məlumatları başqa mənbələrdən dəqiqləşdirmək mümkün olmuyor. Dağıstanlı deputat Marat Aslanov bildirir ki, qarşıdurma vaxtı ölüm hadisəsi haqda onda məlumat yoxdur. Amma müraciət olarsa, həm bu barədə, həm də işgəncə iddialarını araşdırmağa hazırdır. Azərbaycan Xarici İşlər Nazirliyi sərhəddə qalanları yalnız hissə isə gətirə biləcəyini, ölkədə karantin imkanlarının məhdud olduğunu bildirir. Azərtac Dövlət İnformasiya Agentliyinin məlumatına görə, iyunun 18-də Rusiya və Azərbaycan prezidentləri Vladimir Putin və İlham Əliyev arasında telefon danışığı olub. İki prezidentin sözü gedən insidenti müzakirə edib etmədiyi barədə məlumat verilmir. Xəbərə görə İlham Əliyev bildirib ki, onun Rusiya prezidenti ilə bu il mayın 18-dəki telefon danışığından ötən dövr ərzində Sambur keçid məntəqəsindən 700-ə yaxın, bütövlükdə bir ay ərzində isə quru və hava yolları ilə minə yaxın Azərbaycan vətəndaşı Rusiyadan ölkəyə gətirilib. Prezidentlər müvafiq dövlət strukturlarına sərhəddə vəziyyətin tənzimlənməsi ilə əlaqədar əlavə tapşırıqların verilməsi barədə razılaşıblar. Dağıstanda qalmış Azərbaycan vətəndaşlarından biri Azadlıq radiosuna deyib ki, iyunun 17-sində sərhəd keçid məntəqəsində durum eyni qalır. Bugün əraziyə nəzarəti artırmaq üçün izləmə kameraları quraşdırılıb. Dağıstan parlamentinin deputatı Marat Aslanov isə hesab edir ki, Azərbaycan tərəfi vətəndaşları ilə bağlı məsuliyyət almaq istəmir. Мне ощущение, что с азербайджанской стороны не готовы на себя взять
Mənə elə gəlir ki, Azərbaycan tərəfi öz üzərinə məsuliyyət götürmək istəmir. Onlar bildirir ki, öz vətəndaşlarını qəbul edərlərsə, bu insanlara tibbi yardım göstərə bilməyəcəklər. Bununla belə Azərbaycan hökuməti onları ölkəyə buraxmır. Çox təəccüblü haldır ki, dövlət öz vətəndaşlarının maraqlarını müdafiə etmir. Удивительная история, когда страна, собственно, страна не защищает интересы граждан. Marat Aslanov deyir ki, Dağıstan tərəfinin edə biləcəyi heç nə yoxdur. Gözləyir ki, Azərbaycan öz vətəndaşlarını nə vaxt qəbul edəcək. Sərhəddə qalanlar bildirir ki, hazırda 600-ə qədər vətəndaş Azərbaycana keçəcəyi günü gözləyir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının bir qrup qadın üzvü iyunun 18-də polis zorakılığına etiraz olaraq Bakıda Səməd Vurğun bağında aksiya keçirməyə cəhd göstərib. Amma polis əməkdaşları yolda onların qarşısını kəsib və qadın fəalları naməlum istiqamətə aparıblar. Polis həmçinin aksiyanı işıqlandırmaq istəyən jurnalistlərin işinə də mane olub. Azadlıq Radiosunda olan məlumata görə aksiya zamanı bir neçə etirazçı saxlanıb. Məsələyə Daxili İşlər Nazirliyindən münasibət öyrənmək mümkün olmayıb. Polis iyunun 16-sında Daxili İşlər Nazirliyinin qarşısında da eyni tələblə keçirilən aksiyanı dağıtmış, həmin aksiyada bir neçə nəfər saxlanmış, amma az sonra sərbəst buraxılmışdılar. Bu aksiyalar iyunun 8-də Bakıda, Yasamal rayonunda polisin səhər saatlarında keçirdiyi və zorakılıqla müşayiət olunan əməliyyata etiraz olaraq keçirilir. Həmin hadisədə polis əməkdaşları səhər saatlarında evlərə girib, bəzi vətəndaşları hətta alt paltarında döyə-döyə evdən çıxarıb aparmışdı. Nəticədə 11 nəfər həbs olunmuşdu. Daxili İşlər Nazirliyi onları iyunun 7-sində karantin qaydalarını pozan şəxsi saxlayan polislərə müxtəlif əşyalar atmaqda ittiham eləyir. Nazirlik saxlananlara 10 sutkadan 30 sutkaya dək həbs cəzası kəsildiyini bildirir. İctimai fəallar bu hadisədə polisin zoraki davranışına etiraz eləyirlər. Rəsmi məlumata görə son sutkada Azərbaycanda koronavirus infeksiyasına yoluxanların sayı 338 nəfərdir. 6 nəfər ölüb, 117 nəfər sağalaraq evə buraxılıb. Ölkədə xəstələrin sayı sürətlə artdığından son günlər xəstəxanalarda yer çatışmazlığı, hətta ağır durumda olan xəstələrin də evdə müalicə almaq məcburiyyətində qalmaları ilə bağlı xəbərlər yayılır. İyunun 17-sində tibbi ərazi bölmələrinə idarə etmə birliyi təbibin qərarı olub ki, ölkədə bir neçə xəstəxana yalnız koronavirusla xəstələrin müalicəsi üçün ayrılsın. Qurum bugün paytaxt və bölgələrdə yerləşən 12 xəstəxanadan ibarət karantin xəstəxanalarının siyahısını da açıqlayıb. Amma mütəxəssislər təklif eləyirlər ki, durumun çətinliyi nəzərə alınaraq indi istənilən dövlət nəzdində olan ictimai bina, məktəb, lap elə Heydər Əliyev adına olan mərkəzlər xəstəxana və ya karantin yerləri kimi istifadə oluna bilər. Bu ünvanlardan birinə, ölkədə olan təxminən 60-a yaxın Heydər Əliyev mərkəzlərindən birinə biz də baş çəkmişik. Getmişik görək ki, ümumiyyətlə bu mərkəzlər hansı məqsədlərlə istifadə olunur, cəmiyyətə faydası nədir? Reportajı izləyək. Dəbdəbəli sarayları xatırladan, başdan ayağa mərmər döşənmiş, nəhəng, billur çilçıraqların asıldığı, bahalı mebellərlə, pərdələrlə dizayn edilmiş Heydər Əliyev mərkəzlərinin sayı artıq ölkə üzrə 60-a çatır. Bəs Azərbaycanın dövlət büdcəsinin vəsaiti hesabına inşa olunan bu mərkəzlərin işi nədən ibarətdir? Az qala hər bir rayonun mərkəzində inşa olunan bu mərkəzlər nə işə yarayır? Yolumuzu belə mərkəzlərdən birinə, Xırdalandakı Heydər Əliyev mərkəzinə saldıq. Bu dərnəklər əsasən şagirdlərin istəyi ilə təsis edilir. Mərkəzin direktoru Tükəzban Həsənova deyir, onların işləri çox şaxəlidir. Biz Heydər Əliyev mərkəzləri olaraq həm Ulu Öndərin həyat və fəaliyyətinin müxtəlif sferalarını, müxtəlif dövrlərini istəyir az yaşlı şagirdlərimiz olsun, baxıca yaşlı uşaqlarımız olsun, istəyir gənclərimiz olsun, istəyir yaşlı nəsil olsun, onlara həm təbliğ eləməklə yanaşı, həm də onu yaşatmağa çalışırıq biz öz işimizdə. Ondan əlavə biz Heydər Əliyev mərkəzləri muzey kimi də fəaliyyət göstəririk. Həmin muzeydə Heydər Əliyevin həyatı, fəaliyyəti ilə bağlı məlumatlar, fotoşəkillər nümayiş olunur. Tükəzban Həsənova deyir ki, burada müxtəlif dərnəklər, kurslar da fəaliyyət göstərir. Heydər Əliyev mərkəzləri bir mərkəz kimi körpə fidanlarımızın təhsilində mühüm rol oynayır. Bəs bu mərkəzlərin işi nə qədər səmərəlidir? Bakı küçələrində rastımıza çıxan bir neçə nəfərin fikrini eşidək. Heç nə deyə bilmərəm. İstifadə eləmirəm. Mən belə istifadə eləyənləri də tanımıram. Belə bilmirəm necə istifadə edirəm.
Neye xidmət? Səmərəli deyəndə ki, lazım deyək, kanişdə, bu iki gündə belə bir şeylər, belə sərgilər, belə təzə, müasir binalar lazımdır. Amma nə dərəcədə səmərəli o, mən bilmirəm axı, nə qədər onu istifadə olublar, nələrdə istifadə olublar. İşin içində dörəm, nə deyə bilərəm ki? Yəni, elə məlumatım yoxdur. Necə səmərəli istifadə olunur, məlumatım yoxdur. Bu, Bakı küçələrində fikrini öyrəndiyimiz bir neçə nəfərin dedikləri idi. İctimai fəal Bəxtiyar Hacıyev hesab edir ki, bir çox vətəndaş ümumiyyətlə bu mərkəzlərin içindən xəbərsizdir. Çünki həmin məkanlarda vətəndaşların, özəlliklə də gənclərin inkişafına dəstək olacaq hər hansı fəaliyyət yoxdur. Onun sözlərinə görə, halbuki bunların yerinə elm mərkəzləri yaradıb Azərbaycan gənclərinin inkişafına dəstək vermək olardı. Amma görünür ki, bizim hakimiyyət və dövlətdəki bir çox insanlar daha çox qısa müddətli düşünürlər. Onlar düşünürlər ki, bu mərkəzlərin tikintisi üçün dövlətdən nə qədər pul ayrılacaq və biz onu ən qısa zamanda onun nə qədər böyük bir hissəsini mənimsəyə bilərik. Yəni, ona görə də sürətli şəkildə regionlarda Olimpiya mərkəzləri tikilir, Heydər Əliyev mərkəzləri tikilir, Gənclər mərkəzləri tikilir. Amma ondan rayon əhalisi şəhərlərdə nə qədər insan istifadə edir, onu görürük. Bir çoxları bağlı olur. Prezident İlham Əliyev özü də dövlət büdcəsi hesabına inşa olunan bu mərkəzlərin işini tənqid edib. O, bir neçə ay öncə öz çıxışlarından birində deyib ki, bəzən ümumiyyətlə bu mərkəzlər açılışdan sonra qapısı qıfıllı qalır. Bir çox hallarda bu mərkəzlər tikilir, istifadə olunmur. Heydər Əliyev mərkəzləri demək olar ki, hər bir rayon mərkəzində vardır. Nədir bunun məqsədi bu mərkəzlərin? Odur ki, o mərkəzlərə vətəndaşlar gəlib öz asudə vaxtlarını keçirsinlər. O mərkəzlərdə dərnəklər fəaliyyət göstərməlidir. O mərkəzlərdə sərgilər keçirilməlidir. O mərkəzlər rayonun mədəni həyatının ayrılmaz hissəsi olmalıdır. Ancaq mənə verilən məlumata görə bəzi hallarda açılışdan sonra yenə də qıfıl bağlanır və faktiki olaraq bu mərkəzlər işləmir. Azadlıq Radiosunun 2016-cı ildəki bir araşdırmasına görə Bakıdakı Heydər Əliyev mərkəzinin tikintisinə 250 milyon manat xərclənib. Amma Respublikada inşa olunan digər mərkəzlərin tikinti xərcləri haqda məlumat yoxdur. İqtisadi təhlilçi Toğrul Maşallı deyir ki, adı çəkilən mərkəzlərin tikintisi dövlət investisiya xərcləri adı altında ictimaiyyətdən gizli saxlanır. Heydər Əliyev mərkəzindən böyük hissəsi artıq 2006-cı ildən sonra 2012-ci, 2014-cü ilə tikilib. Yəni, o dövr barədə bizdə bir çox hallarda ümumiyyətlə məlumat yoxdur. Yəni, o vaxt investisiya xərcləri barədə bəzi illər üzrə məlumat varsa, məhz Heydər Əliyev mərkəzinin tikintisi həyata keçirilən illər üzrə bizdə o qədər də məlumat yoxdur, təəssüflər olsun. Ümumiyyətlə, Azərbaycanda bu investisiya xərcləri, yəni hər hansı obyektlərin tikilməsi ilə bağlı xərclər çox hallarda az qala gizlidir. Yəni, o barədə məlumatı öyrənmək üçün bizdə bəzən yəni ya cinayət işləri olmalıdır ki, biz öyrənək barədə daha ətraflı daha dəqiq məlumat ya da təsadüf nəticəsində öz barədə öyrənirik. Toğrul Maşallı bildirir ki, dövlət büdcəsində hər il təkcə Bakıdakı Heydər Əliyev mərkəzinin saxlanmasına 10 milyon manat ayrılır. Amma digər mərkəzlərin saxlanma xərcləri haqda məlumat yoxdur. Bugünlük bu qədər. YouTube-da kanalımıza abunə olub daim yenilənən videolarımızı orada da izləyə bilərsiniz. Azadlıq Radiosunun saytı Azərbaycanda açılmır, amma azadlıq1.azur.ec.net-dən istifadə edərək saytımızı oxuya bilərsiniz. Sağ olun, azadlıqda qalın.